Qida Təhlükəsizliyi Agentliyi tərəfindən son bir ay ərzində 8000-ə yaxın ərzaq mağazasında və ictimai yaşayış müəssisələrində reydlər həyata keçirilib. Reydlərin nəticəsi olaraq 300-ə yaxın sahibkarlıq subyekti sanitar rejim qaydalarını pozduqlarına görə inzibati məsuliyyətə cəlb olunub. Həmçinin 22 subyektin fəaliyyəti məhdudlaşdırılıb. Bunu Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Əkbər Əliyev jurnalistlərə müsahibəsində bildirdi. İnsanlar, vətəndaşlar ərzaq məhsulları alarkən, həmçinin sahibkarlıq subyektləri ərzaq məhsullarının satışı zamanı çox ciddi tələblərə, həm operativ qərargah tərəfindən çıxarılan qərarlara, həmçinin agentlik tərəfindən hazırlanmış metodiki göstərişlərə ciddi şəkildə riayət etməlidirlər. Və bu məqsədlə də bu günləri Qida Təhlükəsizliyi Agentliyi tərəfindən artıq bir neçə gündür ki, könüllülər bu işə cəlb olunmuşdur və bildirim ki, Qida Təhlükəsizliyi Agentliyi tərəfindən könüllü qida nəzarətçisi proqramı hal-hazırda həyata keçirilir və bu dövrdə, pandemiya dövrü ərzində də biz həmin könüllülərin qüvvələrindən istifadə edərək ticarət şəbəkələrində insanların, vətəndaşlar, ərzaq məhsulları alarkən hansı qaydalara riayət etməlidirlər, sosial məsafələri hansı qaydada gözlənilməlidir, termiki emaldan keçməyən məhsullar alarkən nələrə diqqət etilməlidir, bu ilə bağlı bizim vətəndaşları maariflendirir. Könüllü qida nəzarətçiləri bir həftə ərzində bir neçə ticarət şəbəkələrində çoxlu sayda nöqsanlar aşkar ediblər. Bizim buradakı əsas məqsədimiz metodiki göstərişlərə uyğun olaraq marketlərdə, ictimai yaşayış obyektlərində vətəndaşların maarifləndirilməsi, onlara xatırlatmalar etməkdir. Bunlara misal olaraq maskadan düzgün istifadə etmə qaydası, daha sonra qidalarla təmasda olarkən əlcəkdən istifadə olunması, birbaşa əllə təmas olunmaması, ara məsafənin gözlənilməsi, bu kimi göstərişlər xatırlatma edirik. Könüllülər həmçinin ərzaq məhsulları və meyvə tərəvəz alarkən diqqət ediləcək məqamlar barədə vətəndaşları məlumatlandırırlar. Qeyd edək ki, agentlik tərəfindən koronavirus infeksiyasının ölkədə yayılmasının qarşısının alınması istiqamətində ictimai yaşayış müəssisələri, həmçinin ərzaq satışı məntəqələrində maarifləndirmə xarakterli reydlərin keçirilməsi davam etdiriləcək.